Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi Azərbaycandır yazmağınızı unutmayın. Ermənilər yanvarın 8-də Laçın dəhlizinin bağlanması ilə əlaqədar Rusiyaya qarşı miting keçirəcək. Təşkilat aksiyanı Laçın dəhlizinin açılması məqsədi ilə keçirəcəyini bildirib. Maraqlı məqam isə aksiyaya çağırışın blokadadan çıxmaq üçün blokada şüarı ilə aparılmasıdır. Bu qruplaşma Paşinyan hakimiyyətə gəldikdən sonra aktiv şəkildə Moskvaya qarşı rıçaq kimi İrəvan tərəfindən istifadə olunub. Xüsusilə İrəvanın son 2 ayda Rusiyaya qarşı aktiv ittihamları fonunda Paşinyanın onlara dəstəyi görünməmiş miqyasa çatıb. Son qərarın da Ermənistan Başnaziri Nikol Paşinyanın təklifi ilə verildiyi bildirilir. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.